Keyraclar cədvəllər mövzusuna dair baxdığımız bu test nümunəsində ayrı-ayrı sətirlərdə müxtəlif əməliyyatlar verilib. Fikir versə diqqətlə. 1-ci sətirdə romb simvolu, 2-ci sətirdə dairə, 3-cü sətirdə isə kvadrat verilib. 1-ci sətirdə romb simvolunun əvəz etdiyi əməliyyatı əsasən 9-dan 13, 15-dən 19 24-dən isə 28 alıb. Əməliyyat nədir? Sadəcə üzərinə 4 gəlib. Deməli, qara rom sadəcə üzərinə 4 gəlir. 9+4=13, 15+4=19, 24+4=28. İndi biz 21-in üzərinə 4 gəlsək, alacağıq 25. 2-ci sətirdə dairə əməliyyatına əsasən 9-dan 18 21-dən 42, 24-dən isə 48 aldı. 9-dan 18, 21-dən 42, 24-dən 48. Necə alınar? 2-yə vurmaqla. Onda biz 15-i 2-yə vursaq, 15*2 vur y-nin yerində olacaq 30. 3-cü sətrə görə kvadrat əməliyyatına görə 9-dan 3 15-dən 5, 21-dən isə 7 alır. 9-dan 3, 15-dən 5, 21-dən 7-ni necə ala bilərik? 3-ə bölməklə. Fonda 24-ü 3-ə bölsək, Z-in yerində olacaq 8. X olacaq 25, Y olacaq 30, Z olacaq 8. 25 30 8 düzgün cavab B variantı